Salam, Ramin Ədalət oğlu sizsiniz? Bəli, mənəm. Sizə Malazya'dan məktub var. Kimdən? Niyamətdin Ümiddən. Amanlı düşməzin danaman, gözümdə həsrət ürəyimdə qaldı. Amanlı düşməzin danaman, bu dostum qardaşamsı yalandı. Amanlı düşməzin danamandı, aman, gözümdə həsrət ürəyimdə qandı. Amanlı düşməzin danamandı, bu dostu bu qardaş hamısı yalandı. Burada yaşlı da var, cavan da çoxdur, arif adam dili bir roman da çoxdur. Neşə çəkən mən arkamanda çoxdum. Hər yan püstüdür, hər tərəf dumandır. Amanlı düşməzin danamandır, aman, gözümdə həsrət ürəyimdə qandır. Amanlı düşməzin danamandır, bu dostu bu qardaş hamısı yalandır. Düşməzin danamandır, bu dostu bu qardaş hamısı yalandır.